Boyunbağı serialı Cənnət Bağı Şirkətlər Qrupu və Embavudun baş sponsorluğu, Şahənşah Düyüləri və Ağçiçəyimin sponsorluğu ilə təqdim olunur. Salam xalacan. Salam. Nədir? Yoxsa üstümü onu görüb adımı dəyərmançı qoymusan? Düzü sizi bir yerdə görəndə ağlıma laf heyran qaldım. Onda denən görüm o qızı ələ keçirmək çox çətin oldu. Yəni bunu dəyərdi? Dəydi, dəymədi. İşimiz belədir. Həmişə qazancı olmaz ki, bir gün gətirər, bir gün yox. Bir gün udar, bir gün uduzar. Axırda mənfəət olmalıdır, mütləq olmalıdır. Ehtiyatlı ol, yanmayasam. Mən nə edirəm görəsən, səhərdən elə qarabalanı yığıram da. Cavab vermir, görəsən hansı cəhənnəmdə itib batıb. Bu boyunbağı məsələsindən sonra Allah bilir, qorxusundan qaçıb harada gizlənib. Mən hər şeyi bilirəm. Nəyi? Nəyi bilirsən? Sənin Mahirlə keçmişdə sevgili olmağına. Nə? Sən nə ağzına gələn danışırsan? Buna bax, mənim kürəyimin duzu yox deyə. Restorana gəl, ərimin yanında məndən pul qopar. Gəl evimə gir. Buna yemək ver, içmək ver, yola sal. İndi tap burada məni şantaj elə. İndi bacıya biraz pul ver. Bilirdim ki, bütün bunları pula görə qurmuşsan. Boyunbağdan ehtiyatlı ol ha. Narahat olma. Heç narahat olma. Vay, sən öləsən, afsiyat zalim oğlu yığışdırıb aparıb. Az qala 60 dizi bir qutusuna. Yaxşı ki geyib tapdım. Sən, səni burada şapartlayacağım. Dedim ki, bundan biraz ehtiyatlı ol. Nə olar bijuteri olanda? O indi bizim gözümüzdə. 50 mindir, 50 min. Vəssalam. Hə. Buyurun. Gedə bilərsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Bağışlayın qızıldaqdan zalim. Xoşdur, buyurun. Amma sizə vəzifə çox yaraşır. Bəlkə tanış olaq, hə? Nə deyirəm, olaq. Amma biraz gözləmək lazımdır. İndi ərim gəlir, sizlə tanış olacaq. Xanım, bağışlayın. İstəyirəm siz məni düzgün başa düşəsiniz, hə? Ey, qardaş!
sen benim arvadımla ne danışıyorsun? Resul Besli. Ne deyir bunu? Oğlum. Samire bu sana ne deyir? Resul Yakşı. Söz atır sana. Gönül teşsin ha? Kurtar dedim. Sen ölesen seni yere bir güne salarak. Bu beni içine verir mi akıllı? Derme derme kapıma. Hadi şimdi olup buradan. Oğlum bak kalk gelen. Aralaş beni çıkma. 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 Aralaş beni Tez elə öləcək zibilə düşəcək. Dur, dur gedək. Tez elə öləcək zibilə düşəcək. Cəmalın nömrəsini Rəsulun telefonundan götürdüm. Getdi. Hə, necədir vəziyyət? Sona xanım, necəsiz? Yaxşıyam, doktor. Çox sağ olun. Hər şey yaxşı olacaq. Şəbnəm xanım, səhərdən dilinizə bir şey dəyməyib. Bəlkə gedək bir istəkan çay içək. Yox, içmirəm, narahat olun. Lap yaxşı. Necə istəyirsiniz? Mən buradayam. Bir şey olsa çağıraqsınız. Necəsən, bibi? Yaxşıyam, qızım. Yaxşıyam. Şəbnəm, mənə biraz su ver. Bu dəqiqə. Ehtiyatlı ol, bibican. Bibi bəsdir, çox olmaz. Sağ ol, qızım. Dayan balışını düzəldim. Ay, yavaş. Çox sağ ol. Belə yaxşıdır, bibi? Hə, yaxşıdır, sağ ol. Sağ ol, qızım. Qızım, bax, ölmədim. Səni qoyub ölmərəm axı. Malik hardadır? Malik elə indi buradaydı. Harasa çıxdı, indi gələr. Ölüykən diri, diriykən ölü. Burada deyibləri. Bu axşam məni özümdən çıxartmasaydı, mən bura düşməzdim. Bibi, vallahi özü də peşmandı. Bayaq eşitdi ki, ayılmasız. Elə sevindi ki. Deyir, gərək mən bu işi eləməyəydim. Peşmanam, deyir. Vallahi, sizi çox istəyir. İndi xasiyyəti belədir də. Hər şey yaxşı olacaq. Siz darıxmayın. Allah ağzından eşitsin, qızım. Ağzından eşitsin. Yaxşı olsam, mən də rahat ölərəm də. Malik iki gündə itib. Maraqlıdır. Səhərdən bura da gəlməyib. Nə ağırsanırsan, pulları axtarmağa gedib. Çətin. İndi fürsətdir. İstifadə eləmək lazımdır. Əgər arvad burdan sağ çıxsa, heç nə. Bir də gördün, dedi ki, Malik, al pulları, apar borcları qaytar. Evi girovdan çıxar. Bir də belə səhv eləmə. Vəssalam. Amma arvad ölsə, Malik borcları qaytara bilməyəcək. Onda biz rahat o ev eşiyə sahib dura bilərik. Ev eşiyi qurmaq asan deyil. Bunun üçün biz illərimizi vermişik. Bir tərəfdən mən, bir tərəfdən o rəhmətli kişi. İşlədik, neynədiksə ailəmiz üçün, evimiz üçün elədik. Onun yaxşı dostları var idi, hər yerdə, hər vəzifədə. Şükür Allahın məsləhətinə. Allah bizə bir evlad verdi, sonra da aldı əlimizdən.
Maliki oğlum kimi böyüttüm, oxutdum. İstədim onu xoşbəxt edeyim. Amma neyim? Nankör çıxdı. Bədbəxt elədi özünü. Nə oldu, ayılmadı? Hələ komadadır? Hə. Onu görüm. Heç ayılmasın. Bütün bunları o başıma gətirdi. Sən gətirdin! Əgər məndən pul gizlətməsəydiniz, mən də bugünə düşməzdim. Mən onsuz da hamısını eşitdim. Eşitdin? Deməli, evimizi qumara qoydun. Onlar əvvəl səni o zəhrimara öyrəşdirdilər. Sonra qumara. Mahir, bu nə deməkdir? Nə olub, Rəna? Deyirəm sənə, o arvada nə demisən? Arvada? Heç nə? Nə demişəm ki? Özün yaxşı bilirsən. Mən heç nə bilmirəm. Sən deməmsənsə, bəs kim deyib? Vallah, mən o arvada heç nə deməmişəm. Təsadüfən görüşdük. Sən bizə qulaq asırdın? Yox, mən sizə qulaq asmırdım. Mən sizi təsadüfən gördüm. Yaxşı. Qoy deyim, ürəyində qara qalmasın. Rəna, bir iki ay bundan qabaq dayanmışdım telefonda şəkillərə baxırdım. Sənin şəkillərinə. O illər yadıma düşmüşdü. Birdən bu arvat hardansa peydə oldu. Dedi, ver falına baxım. Zəhləm gedir fala baxdırmaqdan. Birdən bu arvat əlini atdı, telefonu aldı əlimdən. Orada da sənin şəkillərin. Və salam. Sən bunları tanımırsan. Hər şeydən bir şey düzəldirlər. İndi də axtarıb tapdı məni. Gəlib ki, məndən bir-iki manat pul qoparsın. Belə xırda şeylərə sən fikir vermə. Bu xırda dediyin şeylər axırda başıma oyun açacaq. Mən gərək bura işə düzəlməyəydim. Mən peşmanım, Mahir. Çox peşmanım. Mənə əlavə problemlər lazım idi. Heç mənə də lazım deyil. Mən sənin ürəyinə xalas ala biləcək heç bir hərəkətə yol verməyəcəm. Buna əmin ola bilərsən. Amma... Amma o Rəna həmişə xəyalımda yaşayacaq. Həmişə. Bütün ömrüm boyu. Bunu mənə heç kəs qadağan eləyə bilməz. Heç kəs. Heç səndə. Gəlini buradadır. Bir özüdür, bir də o. Sakitçilikdir. Yanına gəlib gedən də yoxdur. Hə, çox yaxşı. Deməli, burdan əli boş getməyəcəyik. Ay, bibi. Elə ölmək-ölməyə danışırsan. İndidən özünü ölümə arzulama. Özünü ölümə arzulamaq günahdır. Sizin kimi ağıllı bir qız bilməlidir ki, intihar eləmək günahdır. Siz elə bilirsiniz ki, sizin kimi bir günahkara o dünyada əbədi rahatlıq veriləcək? Günahkarlara isə o dünyada əbədi rahatlıq verməyəcəklər. Nə deyirsən, qızım? Hə? Heç. Əvvəllər səndən belə sözlər eşitməzdim. Bu sözləri sənə kim öyrədib? Şəbnəm. Mənə bir meyvə şirəsi al, gətir. İki dəfə tibb bacısına demişəm. Gedib alıb gətirib. Baş üstə, bebi. İndi alıb gətirərəm. Sağ ol, qızım, sağ ol.
Dünən axşam əlimə bir məktub düşdü. Sənin mənə yazdığın məktub. Nə? Oxudum. Fikirləşdim ki, Mahir, sən nə vaxtacan? Mahir, o məktubu cır, tulla, yandır. Xahiş edirəm səndən. Gəl aramızda olan bütün körpüləri yandırmayaq. Aramızda körpülər olduğunu bilmirdim. Yalan deyirsən. Rəna, mən o məktubu yandırmayacağım. Heç vaxt yandırmayacağım. Bilirsən niyə? Çünki onu yazan qız həmişə mənim ürəyimdə yaşayacaq. Həmişə. Başa düşürsən. Bu da sənin öz işin. Bir dəqiqə. Deməli belə, öz işimdə, hə? Deməli, kişi qoy ağlasın, əzab çəksin. Amma içində, öz-özünə əzab verməklə, həyatını məhv eləməklə. Nə etmək olarım? Sevgidə bərabərlik yoxdur. Bunu ki, mən dəb qoymamışam. Sevərkən, bəzən ağlamaq da lazım gəlir. Düz demirəm. Ağlayan həmişə qadın olmalıdır. Əlbəttə, kişi ağlamayacaq ki. Nə üçün? Əlbəttə ki, kişi ağlasa, arvad deyərlər. Bu da kişi üçün ağır ad olar. Əlbəttə ki, sevgi bərabər olsaydı, onda gözyaşlarına ehtiyac olmazdı. Onda belə sevgi maraqsız olardı. Qəribədir. Niyə bu qadınlar hər şeydə maraq axtarırlar? Niyə? Hə, bir mənə bax görüm. Xəstə yanına gələn oxşayıram. Sən ölümü tezləşdirməyə gələn Əzrail'i oxşayırsan. Yaxşı, ya. Mən indi xoş xəbər gətirən mələyəm. Deməli belə. Sona xanımın rəhmətli yərinin dostlarındanam. İstədik Sona xanıma baş çəkək. Qonşular dedi ki, xəstəxanadadır. Biz də gəldik ona dəyməyə. Axı, biz dost olmuşuq. Rəhmətli yəri həmişə deyərdi ki, bu həyat baca, bu ev eşiyin qapları həmişə üzünüzü açıqdır. Dərmanı ver bura. Deməli beləm. Qız otaqdan çıxan kimi mən içəri keçəcəm. Əgər arvad ayılıbsa, biraz oradan-buradan söz-söhbət eləyəcəm. Fürsət gözləyəcəm. Əgər yatıbsa, o saat işini bitirəcəm. Nəsə ürəyimə damıb Malik gələcək. Malik problem deyil. Öl desəm öləcək, qal desəm qalacaq. Yaxşı, getdim. Salam. Salam, salam. Eşidirəm sizi. Həh, bu sizə çatacaq. Təşəkkür eləyirəm, amma mən sizi tanımadım. Tanımadınız, tanış olarıq. Xahiş edirəm, bunu götürün. Adım Mürsəldir. Lap yaxşı. Mürsəl Sadıqov. Sona xanım gilinən ailəvi dostuq. Amma buna ehtiyac yox idi. Sona xanım kimi ziyalı, gözəl bir insanın sağlamlığının keşiyində duran sizin kimi həkimlərə hər şey halaldır. Nə danışırsınız, bu bizim borcumuzdur. Təşəkkür edirəm. Yox, biz sizə təşəkkür edirik. Və inanırıq ki, belə bir gözəl xanımın şəfalı əlləri bizim xəstəni ayağa qaldıracaq. Çox sağ olun. Təşəkkür edirəm. Olar keçim. Buyurun, buyurun, buyurun. Əlbəttə, buyurun. Bağışlayın, qapını döymədim. Dedim birdən yatmış olarsınız, narahat eləyirəm. Mürsəl, Moskvada yaşayıram, iş adamıyam. Rəhmətli yərinizin dostlarındanam. Özlə çox yaxın dost olmuşuq. Moskvaya gələndə həmişə bizdə qalardı. Həyatdır da. Səndən xahiş edirəm, mənim bir sualıma cavab ver. Gəl bir dost kimi de. Sən o vaxt birdən itdin. Heç bir xəbər vermədən. Bunu necə bacardın?
Sənə deyiləcək sevindirici xəbərim yox idi. Mən ərə gedirdim. Mənsə gözlədim. Çox gözlədim. O qədər gözlədim ki, axırda gözləməkdən bezdim. Bilirsən niyə? Çünki gözləyib axıra çıxmağa ümidim yox idi. Day nə ümidin olacaqdı ki? Mən ərə gedirdim. Düzdür, ərə gedirdin. Onda zəhmət olmasa de. O vaxta qədər bilirdin ki, mən səni gözləyirəm. Yaxşı, indi bunun nə mənası var? Nəyi bilmək istəyirsən? Mən sadə bir maraq xatirinə soruşmuram. Məni maraqlandıran bəzi nəzəri mülahizələrimdir. Mən bilmək istəyirəm ki, qadın sevdiyi bir adamı nə qədər tez yaddan çıxara bilər? Hə? Ondan ayrıldığı sabahsı günü? Ya bir həftədən sonra? Ya bir ay sonra? Xahiş edirəm, cavab ver. Hamlet filmi var, ha? Hamletin anasının dediyi sözlər. Hələ geydiyim başmaqlar yırtılmamışkən deyəndə, o haqlıydı. Mən heç nə deməyəcəm. Nə istəyirsən fikirləş. O xumar baxışlar, o şirin sözlər, məhəbbət pıçıltıları, o dəqiqələr, o anlar, məktubda yazdığın o xoş sözlər. Deməli, hamısı əzbərlənmiş bir dərs kimidir. Bir ay sonra başqasından təkrar eləyəcəkdin, hə? Bu necə olur, Rəna? Bilirsən, Mahir. Mənim haqqımda nə istəyirsən fikirləş. Nə istəyirsən düşün. İndi bunların axı nə mənası var? Rəna xanım, mən sizin haqqınızda həmişə hörmətlə, ehtiramla düşünəcəm. Təşəkkürlər. Bu məktubu isə həmişə saxlayacaq. Bir xatirə kimi. Rəna, o məktubun əsli məndədir. Nəsə o, sizin haqqınızda mənə heç nə deməyib. Düzdür. Biz sizlə görüşməmişik, amma sizin haqqınızda rəhmətlik çox danışıb. Rəhmətə gedəndə Amerikadaydım. Allah rəhmət eləsin. Bizneslə bağlı problemimiz vardı. Ona görə də ilişib qalmışdım. Yaxşı ki, evinizin yeri yadımda qalmışdı. O vaxt bir-iki dəfə rəhmətliyi gətirib düşürmüşdük. Qonşulardan soruşduq, dedilər ki, xəstəxanadasız. Biz də gəldik xəstəxanaya. Dedim, birdən gəlib dəymərik, yaxşı düşməz. Rəhmətliyin ruhu bizdəyən inciyər. Sağ olun, əziyyət çəkmişsiniz. Amma onun dostlarının hamısını mən tanıyırdım. Yəqin sizlə görüşməmişik. O gözəl insan idi. Çox gözəl. İndi hanı elə adamlar? Danışardı. Ağzından dür tökülərdi. Bax, elə adamları da Allah Taala yanına tez aparır. Deyir, qalıb bu pislərin içində çirkaba bulaşmasınlar. Çox sağ olun ki, yada salmışsınız. Vallahi əziyyət çəkmişsiniz. Nə əziyyət, borcumuzdur. Nə kömək lazım olsa, mən qulluğunuzda hazıram. Bəli. Alo. Bəli, eşidirəm. Mənim Şəbnəm. Bağışlayın, amma tanımadım. Düzdür. Axı mən onda sizə adımı deməmişdim. Mən son xanımın gəliniyəm. Yadınıza düşdü? Hə, tanıdım, tanıdım Şəbnəm xanım. Salam. Salam, necəsiz? Bax, səsinizdən hiss eləyirəm ki, hər şey yaxşıdır. Daha özünüzü öldürmək, gölə atmaq fikriniz yoxdur ki. Yox. Hər şey yaxşıdır. Lap yaxşı. Doğrudan sevindim. Sizə minnətdaram. Çox minnətdaram. Heç bilmirəm nə deyim. Heç nə deməyin. Ehtiyac yoxdur. Bu möcüzədir. Vallahi, doğrudan da bu möcüzədir. Mən indi sağam.
Her şey ondan geçsin. Elə bilin ki, pis bir yuxu görmüşsünüz. Sonu xanım necədir? Sonu xanım yaxşıdır. Komadan ayılıb. İndi onun yanındayım, xəstəxanada. Bu yaxşı oldu. Doğrudan da sevindim. Hansı xəstəxanada yatır? Universitetin yanında. 3-cü mərtəbə, 4-cü palata. Gəlmək istəyirsiniz? Onsuz da iş yerimizə yaxındır. Onda sağ olun. Sağ olun Şəbnəm xanım. İynədir, dərmandır. Nə lazım olsa. Həkimlərə də əlimiz çatır. Çox sağ olun. Üzümü yaman pis hissedirəm. Mənə biraz su verin, zəhmət olmasa. Bu saat. Buyurun, bu da su. Siz kimsiz? Kızım, rəhmətli kişinin dostlarındandır. Bağışlayın. Mən sizi hardasa görmüşəm. Amma yadıma sala bilmirəm harda. Ola bilər, qəşən qız. Mən çox adama oxşayıram. Çox vaxtda məni bilirsiniz kimi oxşadırlar. O Amerikan aktyoru var, adı... Adı nəsə yadımdan çıxıb. Bax, onu oxşadırlar. Bibi, bibi, nə oldu sənə? Su. Buyurun, içə. Bibi, sakit ol. Sakit ol, rahat olma. Danışma. Danışma, bibi. Bibi. Pulların yeri. Bibi, narahat olma. Həkim, bibi özünü pis eləyirsən. Həkim, nə dayanmışsan, suyu ver, tez ol. Bibi. Qulaq as, mənə Şəbnəm. Eşidirəm səni, bibi, danış. Ay Allah, bu həkim harda qaldı? Həkim. Qızım, nə demək istəyirəm ki? Nə demək istəyirsən, bibi? Demək istəyirəm ki, istəyirəm sən biləsən. Bibi. Bibi, bibi, qurban olum, qorxutma bizi, bibi. Malik, bilsin ki, mən pullarımı... Suyu verin də, niyə dayanmısınız? Yox, suyu versəm ölər. Həkim çağırmaq lazımdır. Mən bu saat. Bibi, özü pis eləyirsən, bibi. Həkim! Malik... Bilməlidir, mənim pullarım ardadır. Bu həkim niyə gəlmir axı? Həkim! Həkim! Danışın, danışın Sona xanım, danışın. Mənə hər şeyi danışa bilərsiniz. İnanın, mən sizin yaxınınızam. Həkim! Bəli. Həkim! Bibimin vəziyyəti bizdir. Nə olur burada? Deyin, pulların yerini deyin. Mən özüm çatdırarım onu Malikə. Mən özüm, deyin. Deyin Sona xanım. Tez çıxın, tez çıxın buradan. Nə olub burada? Tez çıxın otaqdan. Salam əleyküm, xoş gəlmisiniz. Salam əleyküm. Buyurun, eşidirəm. Cəmal müəllim buradadır. Bəli, buyurun. Bir dənə deyin, təcili buraya. Oldu, başdır. Buyur. Nə olub? Buyur, bax. Gör kim gəlib. Bu bizi hardan gəlib tapıb burada? Gəlib malın hissəsində.
Neyniye indi? Git cevap ver. Ben gelip ne diyeceğim? Sen git. Ben niye? Sen özün git. Ben ne diyeceğim? Ne bileyim. İkimizden birimiz gitmeliydi. Gidip boğasan, öldüresen. Atasan zibilliğe, üstünü de torpağlayasan. Git. Git boğ öldür de. Ben söz geliştirdim. Gidip türmede yatmağa halim yoktu. Ama pis fikir değil ha. Sen bir fikirleş. Boğup öldürsen canın bir develek kurtarar da. Dolama beni. Git bir şeyle. Dile tut. Sözüm daha kurtar. Yaxşı. Gedim. Görüm. Daha ne fikirleşirim. Görüm bu defa necə yola veririm. Ay salam mələküm. Salam mələküm, salam mələküm. Xoş gördük. Eşidəndə ki, təzə işə düzəlmisiniz. Çox sevindim. Minnətdarım. Mübarək. Çox sağ olun. Təbrik edirəm. Sağ olun, minnətdarım. Əbə, nə oldu? Hə? Hə? İşə girdim. Allah sinə vand eləsin. İndi deyirsən, mən sənə dalınca sürünməliyəm. İşimi gücümü bıraxıb. Mənim boyun bağımı qaytar da. Ən boyun bağımı qaytarmırsan, faizlərimi ver də. Ver də. Bağışlayın, siz yavaş danışa bilərsiniz. Yox, danışa bilərəm, amma danışmayacağım. İndiyə qədər danışdım, Cəmal. Amma indi danışmayacağım. Sən elə fikirləşirsən ki, biz hərifik. Yəni, bunları atmaq olar, fırlatmaq olar. Yox, Cəmal, səhifim var. Mənim bu üzümü hələ görməmsən. Mənim sifətim dönəndə heç atamı da tanımıram. Yaxşı, yaxşı. Qənimət mənim, biraz səbirli olun, xahiş edirəm. Bura təzə işə düzəlmiş şey. Bir-iki gündə yavaş-yavaş pul düzəldib verəcək. Ha, kişi, əgər vəziyyət belə yavaş-yavaş düzələrsə, mənim evim yavaş-yavaş yıxılar. Siz mənə bu faizi yavaş-yavaş qaytarana dək, mənim yavaş-yavaş belim bükülər, qocalana, ölənə qədər sizdən yavaş-yavaş faiz alım. Yox, mənim pulumu indi qaytaracaqsan. Yarım saada mənim pulumu gətirməsən, mən buradan gedən deyiləm. Əşi, getmirsən, getmə. Qərib adam səni, deyiləm indi yoxdur. Hardan çıxardım, yerdən çıxardım? İndi verəcəksən, elə indi. Məyər mən səndən əski adamam. Durub əyğva gəlməliyəm bura. Mən gecələr yuxu yatmıram. Əsəb xəstəliyi tapmışam, Cəmal. 50 minlik malımı sən haçan verib qutaracaqsan, Cəmal? Qalsılıq taxmısan, adını ziyalı qoymusan. Məndən artıqsan sən. Deyirsən bu kimdir? Adi bir ticarətçidir. Baxma ticarətçi, mən səndən də savadlıyam. Mən Shakespeare-i Otello bilirəm. Burada məktəbdə Otello oynamışam. Rəzalət dünyası romanını oxumusan, hə? Oxumusan? Oxumamısan. Amma mən dünən gecə oxuyub qurtarmışam. Bugün də gəlmişəm. Rəzalət dünyası. Rəzalət. Mən nəzərə fatırlamam oğlan. Yarım saat vaxt verirəm. Get mənim faizimi gətir. Yaxşı da, onda əyləşim burada. Mən görüm kimdən tapıram. Cəmal, olar mən sizin restoranda bir çay içim? Əlbəttə olar, buyurun, buyurun. Amma yarım saatdan biraz çox çəksə, yemək də yiyəcəm. Sizin hesabınıza. Nə üzdü adam deyə? Niyə, gəlib malını istəyir də? Ölür biraz gözləsə? İndi gözləmir, nəyəyək? Nə deyək? Dilimiz qısadır. Qısa niyə olur, e? Pulunu verəcək də. Nəyəyək, Allah? Nəyəyək? Nəyəyək? Heç nə? Boyunbağısını ver, çıxsın, geçsin. Vəssalam.
Heç ürəyi sıxma. Hər şey düzələcək. Otur bey burada. Faizin istəyir. Necə düzələcək? Götür bir adama zəng vur. Kimə zəng vurum? Nə bilim deyirdin xanım var ha. Denən əlim yanındayam. Təcili pul lazımdır. Qaytararaq da. Xəstəxanadadır. Komadadır. İndi mən gedim ondan pul istəyim. Bu da ölməyə vaxt tapdı. Salam, bir dən çay gətir. Qəlimətdir. Necəsiz xanım? İstədim sizin yadınıza salam. Faizin vaxtıdır. Nə? İki gün, iki günə? Eyv yoxdur olar. O nə sözdür? Heç narahat olma. Dünya malı boş şeydir. Adamın adamına vaxt işi düşər. İki gündən sonra onda mən özüm gələ bilərəm. Əgər etiraz eləmirsinizsə, yox, mən sizə təşəkkür edirəm. Çox sağ ol. Belə yumuşaldarlar bax adamı. Qardaş, nə oldu çay? Valen, bir dəqiqə. Bəli, Mahir müəllim. Valen, nə səs güydü orada? Bilmirəm, bir kişidir. Cəmal müəllimlə mübahisə edir. Mübahisə edir? Nə mübahisə? Eşitmədim, amma deyəsən boyunbağı haqqında söhbət gedirdi. Boyunbağı? Kişi Cəmal müəllimə deyirdi ki, ya boyunbağımı qaytarın, ya da hardan tapırsan tap, pulumu tapın verin. Kişiyində haradadır? Restorana keçdi. Yaxşı, gedək. Salam əleyküm. Salam əleyküm. Olar əyləşim. Buyurun, əlbəttə. Mən bu mehmanxananın sahibiyəm. Mahir. Ay, sağ ol. Allah köməyiniz olsun. Sizi mənə Allah yetirdi. Mənim adım Qənimətdir. Lap yaxşı. Mən sizi bir alicənab insan bilib gəlmişəm. Mən sizdən xahiş edirəm. Mənə kömək edin. Yalvarıram sizə. Ölmüşəm. Yerdən götürün məni. Ay yoldaş, deyin görüm nə olur. Bilirsiniz, bu yoldaşın arvadı məndən 50 minlik boyunbağı aparıb. Nə boyunbağı var, nə də faizi. Aylığı nə qədərdir? 1500 qurban olun. 3 gündə üstəlik. Yaxşı, mən bir aylığın pulunu verərəm sənə. Çox sağ olun, Mahir müəllim. Amma bu barədə onlar heç nə bilməməlidir. Necə məsləhətdir? Amma 3-4 gündən sonra o bir sayın da faizi gələcək. Deyiləm, bəlkə ikisini də birləşdirib verəsiniz. Hələlik bir ay. Sonrasına baxarıq. Yaxşı. Danışdı? Danışdı.
Boyunbağı serialı Cənnət Bağı Şirkətlər Qrupu və Embavudun baş sponsorluğu, Şahənşah düyləri və Ağçiçəyimin sponsorluğu ilə təqdim olundu.